Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Polşada azərbaycanlı gənclər erməni gənclərin hücumuna məruz qalıb. Azərbaycanda insarçılıq yoxdur, Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev. Məhkəmə müsavatçını həbsdə saxladı. İndi isə daha ətraflı. Polşada paytaxt Varşavanın Belvederska küçəsi yaxınlığında bir qrup azərbaycanlı tələbə aralarında milliyyətcə ermənin olduğu bir qrup yerli gənclərin soyuq silahlı hücumuna məruz qalıb. Hadisə nəticəsində azərbaycanlı tələbələrdən 1998-ci il təvəllüdlü Qabaçov Qurban və 2000-ci il təvəllüdlü Hüseynov Roman xəsarət alıblar. Hadisəyə səbəb axşam saatlarında yerli klubların birində içkili halda çıxan dəstənin azərbaycanlı gənclərlə mübahisə etməsi olub. Mübahisə zamanı qarşı dəstədən bir gənc erməni olduğunu və azərbaycanlılara nifrət etdiyini bağırıb. Mübahisə zəminində qarşı tərəfin azərbaycanlılara söyüşlə təhqir etməsi əlbəyaxa davaya çevrilib. Dava zamanı azərbaycanlı tələbələri 5 barmaq adlanan soyuq silahlarla yaralayan dəstə üzvləri hadisə yerindən qaçıblar. Yaralanan azərbaycanlı gənclərin vəziyyəti hazırda normaldır. Azərbaycanda inhisarçılıq yoxdur. Bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, ölkənin aparıcı kütləvi informasiya vasitələrinin baş redaktorları ilə görüşü zamanı bildirib. Azərbaycanda insarçılıq yoxdur. Bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev ölkənin aparıcı kütləvi informasiya vasitələrinin baş redaktorları ilə görüşü zamanı bildirib. Ölkədə insarçılığın olduğunu deyənlər bir dənə fakt göstərsinlər. Sabah kimsə ölkəyə 100 ton banan gətirirsə, görə bilməz ki, kimsə ona irad bildirir. Bu mümkün olan şey deyil. Belə fakt varsa, birini göstərin. Azərbaycanda lisenziyası tələb olunan mallar, aksiz markalı mallar da daxil olmaqla və qanunvericiliyə uyğun olan istənilən məhsulu icazə lisenziyası ilə ölkəyə alıb gətirmək mümkündür. Banan və digər kənd təsərrüfatı mallarının ölkəyə gətirilməsi ümumiyyətlə sərbəstdir. Dövlət Gömrük Komitəsinin sədri insarçılığın 1%-ni göstərən olacağı təqdirdə istifaya gedəcəyini bildirib. O deyib ki, gömrük sistemində hər hansı məhsulun insarçılığı mümkün deyil, malların ixracı ilə məşğul olmağa şərait yaradılır. Səfər Mehdiyev deyib ki, kimsə elə bilir ki, mən insarçılığı qoruyuram. Stat, biz daxili bazarı qoruyuruq. Daxili bazarı və yerli istehsalı qorumaq məqsədilə hansısa xam malın rüsumlarını aşağı salırıqsa, bu da Nazirlər Kabinetinin qərarına uyğun olaraq həyata keçirilir. Daxili bazarın tənzimlənməsinin aşarı gömrük orqanlarındadır. Bu səlahiyyəti də gömrük işçilərinə prezident tərəfindən verilib. Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutunda növbətçi həkimlər gecə yatdıqları üçün körpələrdən biri qıcolma keçirib. Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutunda növbəşi həkimlər gecə yatdıqları üçün körpələrdən biri qıcolma keçirib. Bu barədə uşağın əmisi Elvin Muradov məlumat verib. O, xəstəxanada özbaşınalığın baş alıb getdiyini, gün ərzində azı 3-4 körpənin baxımsızlıqdan həyatını itirdiyini bildirib. Stat. Qardaşım uşağının vəziyyəti ağır idi. Bir həftə reanimasiyada saxlanması üçün 500 manat pul vermişik. Uşağa kateteri səhv taxdıqları üçün CD-yə gedə bilmir. Növbəşi həkimlər gecə yatıb, uşağın da vəziyyəti pisləşib, sudurğa keçirib. İndi də ölümcül vəziyyətdədir. Aparata bağlı yaşayır. Çox xahiş edirəm, bu özbaşınalığı, dərəbəyliyi, pul yığan kassaları ifşa edin. Hər gün ağır vəziyyətdə nə qədər uşaq gətirilir ora. Gün ərzində baxımsızlıqdan 3-4 körpə həyatını itirir. Uşağa baxan dayələrin onlarla necə rəftar etdiklərini öz gözlərimlə görmüşəm. Çox biabırçı mənzərədir. Üstəlik, xəstə haqqında məlumat almaq istəyəndə azı 5 manat pul alırlar. Adını da görün baxım elə qoyublar. Statın sonu. Qeyd edək ki, bu xəstəxana ilə bağlı edilən ilk şikayət deyil. Xəstəxanada uşaq ölümləri ilə bağlı dəfələrlə yazılar dərc olunub. Xəstəxananın baş həkimi Səadət Ələsgərova açıqlamasında yorğunluqdan növbətçilərin hardasa mürgüləməsi hallarını istisna etməyib, lakin hər gün körpə ölümlərinin olduğu ilə bağlı məlumatın həqiqəti əks etdirmədiyini deyib. Dekabrın 26-sında Xətai rayon məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənov barəsində həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasına dair müdafiə tərəfinin vəsatətinə baxılıb. Bu barədə vəkil Osman Kazımov məlumat verib. Onun sözlərinə görə hakim vəsatəti qəbul etməyib. D
Dekabrın 26-sında Xətai rayon məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənov barəsində həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasına dair müdafiə tərəfinin vəsatətinə baxılıb. Bu barədə vəkil Osman Kazımov məlumat verib. Onun sözlərinə görə hakim vəsatəti qəbul etməyib. Müdafiə tərəfi qərarı əsassız sayaraq apellyasiya şikayəti verəcəyini bildirib. Vəkil əlavə edib ki, Azad Həsənova ailəsi və yaxınları ilə görüşə telefonla danışmağa imkan vermirlər. O deyib ki, qanunsuz həbs və hüquqların məhdudlaşdırılması ilə bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə 2 şikayət hazırlayacaq. Vəkilin bu açıqlamasına hələlik penitensiyar xidmətdən münasibət almaq mümkün olmayıb. Xatırladaq ki, Azad Həsənov 2014-cü ildən Litvada mühacirət həyatı yaşayıb. Ağır xəstə olan atasını görmək məqsədi ilə bu ilin oktyabrında onun Bakıya gəldiyi açıqlanıb. Müdafiə tərəfinin bildirməsinə görə o oktyabrın 11-də saxlanıb. Ona qarşı cinayət məcəlləsinin 234.4-cü maddəsi ilə cinayət işi qaldırılıb. Barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. Azad Həsənov 2003-cü ildə Müsavat Partiyasının üzvüdür. İndiki partiya başqanı Arif Hacılı 2010-cu ildə Suraxanı rayonunda deputatlığa namizədliyini irəli sürdükdə Azad Həsənov onun seçki qərargahının üzvü olub. Müsavat Partiyası bəyanat verərək onun həbsinin quruma işə söykəndiyini, siyasi motivli olduğunu bəyan edib. Ancaq Azərbaycan rəsmiləri ölkədə insanların siyasi baxışlarına görə həbs edilməsinə dair iddiaları qəbul etmirlər. Nardaranda 2015-ci il noyabrın 26-sında əməliyyat keçirilən evin sahibi, hazırda məhbusluq həyatı yaşayan Əbülfəz Bünyadovun durumu ağırdır. Bu barədə onun ailə üzvləri danışıb. Nardaranda 2015-ci il noyabrın 26-sında əməliyyat keçirilən evin sahibi, hazırda məhbusluq həyatı yaşayan Əbülfəz Bünyadovun durumu ağırdır. Bu barədə onun ailə üzvləri məlumat verib. Onurğasından güllə yarası aldığından hərəkət qabiliyyətini itirən və hazırda penitensiyar xidmətin müalicə müəssisəsində saxlanılan Əbülfəz Bünyadovun yaxınları bildiriblər ki, qısa müddətdə həbsdən buraxılmasa həyatını itirə bilər. Uzun müddət yataq xəstəsi olub, eyni vəziyyətdə qalan adamların bədənində yaralar açılır. Ailə üzvlərinin sözlərinə görə Əbülfəz Bünyadov iflic olmaqla yanaşı həm də gepatit C xəstəliyindən əziyyət çəkir. Vəkil Fariz Namazlı bildirib ki, apellyasiya məhkəməsinin qərarından yaxın günlərdə ailə məhkəməyə kassasiya şikayəti veriləcək. Əbülfəz Bünyadovun ailə üzvləri ümid edir ki, bəlkə ailə məhkəmə onun cəzasını dəyişər. Penitensiyar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov bildirib ki, belə ağır xəstə olan məhkumlara həm tibbi personal xidmət göstərir, həm də təsərrüfat briqadasındakı məhkumlar qulluq edir. İkisi polis olmaqla 6 nəfərin öldürüldüyü İlahiyyatçı Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırov da daxil olmaqla onlarla adam həbs edilib. Əbülfəz Bünyadov Müsəlman Birliyi Hərəkatının idarə heyətinin üzvüdür. Talib Bağırov və onunla birlikdə mühakimə olunmuş digər şəxslər kimi Əbülfəz Bünyadov da saxlanılarkən və ondan sonra Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində işgəncələrə məruz qaldığı söylənilib. Sözü gedən idarənin əməkdaşları isə məhkəmədə ifadə verərkən işgəncə iddialarını təkzib ediblər. Bünyadov 15 il azadlıqdan məhrum edilib. Hökmə əsasən o 15 illik cəzanın ilk 3 ilini xüsusi rejimli Qobustan həbsxanasında çəkməlidir. Azərbaycanda benzin, dizel yanacağı, maye, qaz, energetik içkilər və elektron siqaret üçün maye, tütün məmulatları və alkoqollu içkilərə faktiki yeni vergi tətbiq olunur. Milli Məclisə təqdim olunan və sabah plenar iclasda müzakirəyə çıxarılacaq tibbi sığorta haqqında qanuna dəyişikliklər edilməsi barədə qanun layihəsində əksini tapıb. Qanun layihəsinə əsasən Azərbaycan ərazisində istehsal edilərək daxili istehlaka yönəldilən və Azərbaycan Respublikasının ərazisinə idxal olunan avtomobil benzininin, dizel yanacağının və maye qazın hər litrinə görə 2 qəpik, energetik içkilərə və elektron siqaret üçün mayeyə aksiz markasının verilməsinə görə verilən hər bir aksiz markasına görə 10 qəpik, tütün məmulatlarına aksiz markasının verilməsinə görə hər bir aksiz markasına görə 5 qəpik, alkoqollu içkilərə aksiz markasının verilməsinə görə verilən hər bir aksiz markasına görə 10 qəpik icbari tibbi sığorta üzrə sığorta haqları qismində alınacaq. Bu qanun 2020-ci ilin yanvarın 1-dən qüvvəyə minməsi nəzərdə tutulub. Qeyd edək ki, bu məhsullar ekologiyaya, insan sağlamlığına mənfi təsir göstərdiyi üçün faktiki belə vergiyə cəlb olunduğu ehtimal edilir. Bu vəsait icbari tibbi sığorta agentliyinin hesabına köçürüləcək. Bu saatlıq bu qədər. Sağ olun.